Amerika ağ kəpənəyi. Amerika ağ kəpənəyi kənd təsərrüfatı bitkilərinin ən təhlükəli zərərvericilərindən biridir. O 230-dan çox ağac, kol və bitki növünə ziyan vurur. Ən çox tut, alma, armud, heyva, gavalı, üzüm, qoz və digər iri yarpaqlı bitkilərdə yayılır. Tırtıllar yarpaqları gəmirməklə məhsuldarlığı aşağı salır, hətta bitkinin quruması ilə də nəticələnir. Əlamətlər: zərərverici yumurtalarını yarpaq altına qruplaşmış formada sıralanmış şəkildə yerləşdirir. Yumurtadan çıxan tırtıllar budaqların üzərində tor şəkilli pərdə formalaşdırır. Mübarizə tədbirləri. Aqrotexniki mübarizə tədbirləri. Vaxtında bağlarda müşahidə apararaq tırtıl yuvalarını, yoluxmuş budaqları kəsərək məhv etmək və gövdələri əhəngləmək lazımdır. Kimyəvi mübarizə tədbirləri. Təsir edici maddəsi lambda-sialotrin, deltametrin, spermetrin və sair olan preparatlardan istifadə edilməsi tövsiyə olunur. Erkən dərmanlama daha yaxşı nəticə verir.